Salam, Reala baxırsınız. Biz hal-hazırda paytaxtın Nəsimi rayon ərazisindəyik. Çünki səhər saatlarından etibarən paytaxt üzrə iməcilik və şəhərin mərkəzi və qəsəbələrdəki əsas küçə, prospekt və yollarda xüsusi kimyəvi maddələrlə növbəti gücləndirilmiş dezinfeksiya işləri aparılır. Bizə isə dezinfeksiya işləri ilə bağlı daha ətraflı məlumatı Vüqar Qəhrəmanov Bakı Şəhər İcra Hakimiyyətinin şöbə müdiri çatdıracaq. Vüqar müəllim, bir daha xoş gördük. Zəhmət olmasa bizə ətraflı məlumat verərdiniz. Gördüyünüz kimi səhər saatlarından başlayaraq paytaxtın əsas küçə, prospekt və yollarında geniş miqyaslı dezinfeksiya işlərinə başlanılmışdır. Bu pandemiya dövründən başlayaraq sadəcə 22-ci, cari ildə isə 4-cü dəfə təşkil olunan əlavə gücləndirilmiş dezinfeksiya işlərdir. Bunlara bu işlərin təbii ki görülməsinə Bakı Şəhər Mənzil Kommunal Təsərrüfat Departamentinin texnikaları cəlb olunmuşdur. 40 ədəd xüsusi texnikası və 2000 nəfər əməkdaşı. Qeyd etmək istəyirəm ki, bu işlər paytaxtın əsas yolları ilə yanaşı qəsəbələrdə və yaşayış massivlərində də davam etdirilir. Həmçinin Bakı Şəhər Mənzil Kommunal Təsərrüfat Departamentinin balansında olan binalarda xüsusi qrafika uyğun olaraq departamentin əməkdaşları tərəfindən binaların həyətlərində, meydançalarda, ondan sonra idman qurğularında, burada yerləşən idman qurğularında, həmçinin məişət tullantılarının atıldığı konteyner meydançalarında da dezinfeksiya işləri davam etdirilir. Qeyd etmək istəyirəm ki, burada qəbul olunmuş maddələrin müəyyən toksikliyi vardır. Bunu nəzərə alaraq kütləvi informasiya vasitələri ilə əvvəlcədən vətəndaşlarımıza ciddi zərurət olmadığı təqdirdə küçəyə çıxmamaları barəsində məlumatları çatdırmışıq. Sonda vətəndaşlarımızdan xahiş edirik ki, karantin qaydalarına əməl etsinlər. Çox sağ olun. Təşəkkür edirik, Vüqar bəy. Qeyd edim ki, müsahibimiz Bakı Şəhər İcra Hakimiyyətinin şöbə müdiri Vüqar Qəhrəmanov idi. Görülən işlərlə bağlı isə daha ətraflı məlumatı efirimizin növbəti saatlarında izləyə biləcəksiniz. Təşəkkür edirik.